Qadınlara ataları, oğulları, qardaşları, qardaşlarının oğulları, bacılarının oğulları, öz müsəlman qadınları, sahib olduqları kölə və cariyələri yanında hicab qeyməmələrində heç bir günah yoxdur. Ey qadınlar! Allahdan qorxun. Şübhəsiz ki, Allah hər şeyə şahiddir. Doğrudan da Allah və onun mələkləri Peyğəmbərə xeyir-dua verirlər. Ey iman gətirənlər! Siz də ona xeyir-dua verib, kamil ədəb-ərkanla salamlayın. Şübhə yoxdur ki, Allahı və onun elçisini incidənləri Allah həm bu dünyada, həm də axirətdə lənətləmiş və onlara alçaldıcı bir əzab hazırlamışdır.